Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyulun 30-u akşam saatlerinden başlayarak 31-i gecə ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Dövlət Sərhədinin Gədəbəy ve Kəlbəcər rayonları istiqamətlərində yerleşen Azərbaycan ordusunun mövqelerini atıcı silahlardan intensiv ateşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat verib. Bundan başqa, Rusiya sülhməramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Xocavənd rayonunun Əmiranlar yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələri də müxtəlif çaplı atıcı silahlar və snayper tüfənglərindən atəşə tutulub. Qeyd olunan istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.